Ukrayna hərbçiləri Xerson vilayətinin 8 yaşayış məntəqəsinə nəzarəti bərpa ediblər. Bu barədə Pivdin əməliyyat komandanlığının sözcüsü Vladislav Nazarov məlumat verib. Xerson vilayətində saxta referendum ərəfəsində düşmən fəallaşmağa çalışıb. Aleksandrovka və Tavritçeskoya istiqamətində hücum cəhdləri uğursuz olub deyə o bildirib. Nazarovun sözlərinə görə Rusiya qüvvələrinin Nikolayevkanı ələ keçirmək cəhdləri də müvəffəqiyyətlə nəticələnməyib. Bölmələrimiz müşahidə məntəqələrinin mövqelərindən Xerson vilayətinin 8 yaşayış məntəqəsinə nəzarəti bərpa edib. Sözcü bildirib ki, Kisilyevka ərazisində Ukrayna hərbçiləri işğalçıların Posad Pokrovskaya növbəti hücumu üçün hazırlanan cəmlənmiş canlı qüvvə və texnikasına zərbələr endiriblər. Düşmən xeyli itki verərək Çernobayevkaya doğru geri çəkilib. Düşmənin ümumi itkiləri 74 canlı qüvvə və 13 texnika, o cümlədən 2 tank, çoxsaylı reaktiv yayılım atəşi sistemi, 6 zirehli və mühəndis texnikası, 4 pilotsuz uçuş aparatı olub deyə sözcü əlavə edib.